Asan könüllərinin təşəbbüsü ilə Yaşıl Dağ aksiyası həyata keçirilir. Artıq 2015-ci ildən etibarən bu proqram həyata keçirilir. Bu gün də Səlyan Asan Xidmət Mərkəzində biz növbəti Yaşıl Dağ aksiyasını keçirdik. Əsas məqsəd Yaşıl Dünya naminə həmrəlik ili çərçivəsində eyni zamanda dünyanın bir nömrəli möhtəbər tədbiri COP29-un Bakıda keçirilməsi ərəfəsində asan könüllülər Salyan və ətraf 30-a yaxın rayon ictimaiyyəti ilə birgə kağız tullantılarının yenidən emalı üçün yığılması, toplanması və emala verilməsi bununla da təbiətimizə kiçik də olsa töhfəni vermədən ibarətdir. Xatırladım ki, bu aksiya çərçivəsində ümumilikdə bugünə qədər 2000 tondan çox kağız tullantı yığılaraq emal olunub asan könüllər tərəfindən. Bu 34 min ağac deməkdir. Yəni 34 min ağacın kəsilməsinin qarşısının alınması deməkdir. Və bu tipli aksiyalar digər aidiyyatı qurumların və təşkilatların dəstəyi ilə davam etdiriləcəkdir.